Salam izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 23 iyul 2026-cı. Buyurun, baxın izləyicilər, maşallah olsun. Gördüyünüz bu yanı balan mal sahib deyir, qırmızı şvetslərdəndir. Mal sahib qiymətində endirim etdi. Buyurun, baxın izləyicilər, mal sahib dediyinə görə təzə doğub altında limuzin cinsindən olan maşallah olsun super erkək balası var. Yəni erkək bala ilandır. Təzə qrup açmışam, kim istəsə mənlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu yanı balanma sahib deyir, gün ərzində səhər axşam kivni 12-13 litr arası süd verir. Mal sahib deyir, kim istəsə əlaqə saxlasın, gəlsin yerində səhər axşam kivni südünü saxsın, yoxlasın, fağırığına, sakitinə baxsın, sonra alsın. Gördüyünüz kimi də balasıdır. Buyurun, baxın izləyicilər, sağımıdır, sakit maldır, fağır maldır, maşallah olsun. Gördüyünüz kimi yenli də pilə kimidir. Mal sahib qiymətində endirim etdi. Qiymətini 3100 manata deyir. Real alıcı olsa tepki aşağı yeri var. Onu da nəzərə çatdırım. Bütün rayonlara, bölgələrə çatdırma var. Kim istəsə əlaqə saxlasın. Gördüyünüz bu yanı balanı əldə etsin.